Tamamilə haqlısınız, Qənimət bəy. Bu Vaqif Xaçaturyan məsələsində hökumət həqiqətən də özünü dalana saldı. Tamamilə sizinlə razıyam. Əlbəttə ki, onlar düşünürdülər ki, əgər bizim Meşəli kəndində dinc əhaliyə qarşı o ağır cinayətləri törətmiş, Xocalı qatillərindən biri olan Xaçaturyan həbs olunursa, bu Azərbaycan hakimiyyətinin bir uğuru kimi qiymətləndiriləcək. Və cəmiyyətin müəyyən bir hissəsində yenidən Azərbaycan hakimiyyətinin reytingini artırmağa xidmət edəcək. Belə ümid edirdilər. Belə ola bilərdi də, əgər sonrakı addımlar olmasaydı. Bəli, siz tamamilə haqlısınız. Bir tərəfdə Azərbaycan xalqı görür ki, onun, demək, aortanın anavrizmasından əziyyət çəkən professor övladı Qubad İbadoğluna qarşı belə bir acımasız bir münasibət var. Yeri gəlmişkən, deməli, bu günlərdə həbs olunmuş xalq cəbhəsi funksioneri Elxan Əliyevdə də beyin damarlarının anevrizması var, genişlənməsi var. O da eyni dərəcədə həyatı təhlükə yaşayır. Yəni, onun da hər zaman, hər gün beyninə qan sıza bilər. O genişlənmiş damarlar partlaya bilər və bu fəlakətlə nəticələnə bilər. Və Azərbaycan cəmiyyəti bunu bilir. Bundan əvvəl də çox sayılı İnsanlarımız həbs olunublar, onlar ən elementar imkanlardan məhrum ediliblər. Məsələn, Azərbaycan xalqı yaxşı bilir ki, mənim ictimai əsaslarla mühafizəçim Niyaməddin Əhmədova illərlə ailəsi ilə telefon danışığı imkanı tanınmayıb. Yanına sovqat götürməyiblər. Tam bir blokada şəraitində saxlandıb illərlə. Amma buradan deməli, özlərinin Xocalı qatili kimi təqdim elədikləri bir şəxs həbs olunur. Dərhal xəstəxanaya yerləşdirilir, telefon əlaqəsi yaradılır, hər cür şərait yaradılır, çox rahatdır, hər bir imkan hüquqlarına hörmət olunur. Və Azərbaycan xalqı düşünür, bəs mənim övladlarıma, bu ölkənin vətəndaşlığını danmayan, bu ölkəyə qarşı cinayət törətməyən insanlarıma qarşı nəyə həmin humanistlik göstərilmir? Nə baş verir? Nəyə görə bu belə olmalıdır? Azərbaycan xalqı bunu sorğuluyor. Və mən sizə deyə bilərəm ki, bəli, Azərbaycan hakimiyyəti buradan çox girdi. Onun əslində o riyakar mahiyyəti çıxdı ortalığa. Çünki humanizmdən söhbət gedirsə, buradakı adamlar daha betər xəstədirlər. Sən o humanizmdən bu adamlara da göstər. Nə Qubad İbadoğlu, nə Elxan Əliyev, nə Əlzamin Salayev, nə Nazim Bəydəmirli, nə digər deməli siyasi məhbuslarımız, onlar Azərbaycana qarşı əllərində silah vuruşmayıblar ki. Nəyə görə o humanizmdən bu siyasi məhbuslara olmaz? Hüquqdan söhbət gedirsə, yeri gəlmişəm, heç Azərbaycan xalqı, ölkə müxalifəti etiraz eləmir ki, məsələn, erməni millətindən həbs olunmuş insanın hüquqlarına hörmət olunsun. Biz onu da qəbul edirik. Hüquq universaldır. Sabahları Azərbaycanın qanunları ilə yaşamağa başlayandan sonra erməni mənşəli vətəndaşlarımızın da bütün konstitusiya ilə təmin olunmuş hüquqları hamısı təmin olunmalı və bu gündə məhbus olaraq hansı hüquqlarına dövlət təminat verirsə Xaçaturyanın, biz də razıyıq ki, ona təminat verilməlidir. Amma niyə yalnız ona? Niyə digərlərinə yox? Axı o hüquq hamı üçündür. İndi son hüquq müdafiəçilərinin son hesabatında artıq ölkədə siyasi məhbusların sayının 200 keçdiyi göstərilir. Baxın, 2013-cü ildən 10 ildir Azərbaycanda siyasi məhbusların sayı 100-dən aşağı düşmür. Amma məhz bu il artıq hüquq müdafiəçiləri deyirlər ki, 200 nəfəri də keçib bu. Bəs nəyə görə həmin o hər il 100-200 nəfər arası olan o siyasi məhbusların digərlərinə, Azərbaycanlılara, Azərbaycan dövlətinə bağlı olanlara, Azərbaycanın dövlət suverenliyini və konstitusiyasını mübahisələndirməyənlərə, onların niyə hüquqları qorunmur? Bu suallar çıxır ortalığa və hökuməti ifşa edir. Əlbəttə ki, biz yaxşı bilirik ki, hökumət bu siyasi riyakarlığı, bu, belə deyək, dırnaqarası humanizm görüntüsünü öz aləmində beynəlxalq ictimai rəy üçün bu addımları atır. Dünyaya göstərmək istəyir ki, güya burada hüquq var, burada humanizm var. Yəni, bilir axı ki, dünyanın diqqətindədir bu Xaçaturyanın məsələsi və özlərini dünyaya güya yaxşı göstərmək istəyirlər. Əziz həmvətənlər, burada mən haşiyə çıxıb bir məsələyə sizin diqqətinizi cəlb eləmək istəyirəm. Mən bu dünya mediasını, televiziyalarını izləyirəm. Azərbaycan hakimiyyəti BBC başda olmaqla bu dünya miqyaslı media qurumlarında çox baxalı reklamlar verdirir. Azərbaycanı
bir modern bir dövlət kimi təbliğ eləməkdən ötürü çoxlu pullar xərclənir. Və yeri gəlmişən təkcə bu televiziya reklamları yox. Elə məsələn Fransada, Avropada, Avropanın müxtəlif guşələrində o bərpa olunan kilsələr, muzeylər, Heydər Əliyev fondu adı altında xərclənən o milyonlar ki vardı, bunların hamısı güya imic üçün edilirdi. Deməli, Azərbaycan hakimiyyətinin o müsbət imicə ehtiyacı var. Onlar bunu etiraf edirlər ki, onlar da istəyirlər ki, özləri haqqında dünyada təəssürat yaxşı olsun. Amma sadəcə bacarıqsızlıq bir tərəfdən, bir də içərdən gələn o kin, küdurət, qisas hissi imkan vermir ki, o milyonların bahasına əldə olunan o müsbət dividendlər, yaxud da bu Xaçaturyanlara edilən jestlər, onların imicinə müsbət nəsə gətirsin. Bir dənə Washington Post-a gedən o məqalə, Xaçaturyanlara edilən o 50 dənə jesti kompensasiya edir. Kimə indi inandıracaqsan ki, ölkədə humanist bir hakimiyyət var? Əgər Washington Post özünün redaksiya məqaləsində Azərbaycan hakimiyyətini kleptokratiya adlandırırsa, oğruların hakimiyyəti adlandırırsa və Azərbaycanın dünya miqyaslı tanınmış aliminin azad olunmasını tələb edirsə və Azərbaycanda insanların şərlənərək həbs olunmasını açıq-aşkar bütün dünyaya yayırsa, güya sənin hansısa erməni millətindən olan məhkuma etdiyin jestlər nəyi dəyişəcək? Bax, bunu anlamırlar. Ona görə də məhz mahiyyətlərində aqressiya olduğuna görə, mahiyyətlərində insanlara nifrət olduğuna görə, Azərbaycan xalqını əzmək, sındırmaq hissi qalib gəldiyinə görə belə kosmetik dəyişikliklər imicini dəyişə bilmir hakimiyyətin. Ona görə də o Xaçaturyana qoyulan maya da özünü doğrultmadı. Bununla heç kim düşünmədi ki, Azərbaycanda artıq demokratiya var, insanlığa hörmət var, humanizm var. Hamı görür artıq. Bilirsiniz, kimin ki nəzərində Azərbaycan hakimiyyəti xal qazanmaq istəyir, yəni dünyanın o insan haqlarına hörmət qoyan o liberal çevrələri var da, ki onlar üçün insan haqları önəmlidir. Söhbət indi aydındır ki, məsələn, Rusiya kimi digər avtoritar rejimlərin hakimiyyətindən getmir ki, onların onsuz da narahat olmurlar insan haqlarına görə. Söhbət demokratiya mərkəzlərindən gedir. Yəni bu Xaçaturyana edilən jestlər həmin demokratiya mərkəzlərində belə bir təəssürat yaratmalı idi ki, Azərbaycanda artıq humanizm var, demokratiya var, hüquqlara hörmət olunur. Amma onların hamısı görür, hamısı xəbər tutur. Nəinki bu günləri Quba Divadoğluna, Elxan Əliyevə, Niyaməddin Əhmədov edilən zülümdən xəbərdardılar. Onlar tər-tər cinayətlərindən xəbərdardılar. Onlar bilirlər ki, bu ölkədə onun üzərində hərbçi bizim özümüzün hüquq mühafizə orqanlarımızın, Müdafiə Nazirliyi rəsmilərinin işgəncəsi ilə öldürülüblər, qanı batırılıb, onları öldürülən insanlar bu gün də dövlət tərəfindən qorunur. Bu gün də vəzifələrdə çalışır. Kimi aldadırsan? Bütün dünya bilir bunu. Bütün dünya bilir ki, Azərbaycanda işgəncə var. İşgəncələr əleyhinə Beynəlxalq Komite Azərbaycanla bağlı neçə hesabat yayıb. Elə bu günlərdə elə Avropa Şurasının İnsan Haqları üzrə komissarı sövdlü ilə bağlı verdiyi açıqlamada göstərmədim ki, hər şeydən xəbərləri var. Kim bilmir Azərbaycanda işgəncənin bir idarə etmə siyasəti olduğunu? Kim bilmir ki, Azərbaycanda polis zorakılığı var? Kim bilmir ki, Azərbaycanda seçki saxtakarlığı var? Kim bilmir ki, Azərbaycanda danışanların hamısına qarşı təhlükə var? Ona görə də, əlbəttə ki, Azərbaycan hakimiyyəti öz aləmində güya istəyirdi ki, qaş düzəltsin, vurub gözü də çıxardı. Çünki insanlar müqayisədə daha da hiddətləndilər. Əgər belə bir müqayisə olmasaydı, əlbəttə ki, ola bilsin ki, həmin o Xaçaturyana edilən o müsbət jestlər, o iltifatlar müəyyən bir müsbət təsirat yaradardı ki, baxın, dünənə qədər biz vuruşmuşuq, özdə bu adam ağır cinayətdə, insanlıq əleyhinə cinayətdə ittiham olunur, amma Azərbaycan hakimiyyəti deyir ki, cinayət öz yerində, amma cinayətkarın da hüquqları var. Ay, nə gözəl. Bunu dərk eləmək səviyyəsinə gəlib çatıb. Amma məlum oldu ki, yox, bu gözdən pərdə asmaq üçün imiş. Heç cinayətkar olmayanların hüquqlarına bu ölkədə hörmət olunmur. Ona görə də hesab edirəm ki, hökumətin bu dəfə də asan, ucuz yolla xal qazanmaq istəyi alınmadı. Azərbaycan hakimiyyətinin mahiyyətini Azərbaycan xalqı bildiyi kimi dünya birliyi də bilir.